Müğenni İşin Karaca 46 yaşını dostlarının da yer aldığı bir partiyle qeyd edib. İfaçı gecede eğlenceli anlar yaşayıp. Ad günü tortunu kestikten sonra işin sevgilisinin dudaklarından öpmeye başlayıp. O çok hoşbextim, huzur içindeyim sözlerini deyip. Demet Akalın ise hemkarının evlenmesi için ona məsləhətlər verir. Parti sanki toy kimi idi. Gözəl xəbəri tezliklə eşitmək istəyirəm. Karaca ad günündə musiqiçi sevgilisi Can Yapıcı oğlundan özəl hədiyyə alıb. Sevgilisi ona üzərində adının yazıldığı qızıl qolbaq bağışlayıb.